Uzun müddət təbii qaz almayan yaşayış məntəqələrinin yenidən mavi yanacaqla təmin edilməsi, həmçinin kənd və qəsəbələrin qazlaşdırılması istiqamətində görülən məqsəd yönlü tədbirlərin davamı olaraq Astara rayonunun Rinə kəndinə ilk dəfə olaraq təbii qaz verilib. Bu məqsədlə keçirilən tədbirdə rayon icra hakimiyyətinin və Azəriqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Açılış mərasimində bildirildi ki, 122 abonenti olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 11.790 metr müxtəlif diametrli polietilen və polad borularla daşıyıcı, həmçinin paylayıcı qaz xətləri çəkilmiş, mənzillərə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Tədbirdə çıxış edən sakinlər yaşayış məntəqəsinə təbii qazın verilməsinə görə ölkə başçısına minnətdarlıqlarını bildirdilər. Daha sonra kəndə mavi yanacağın verilməsini bildirən rəmzi məşəl alovlandırıldı, ardınca evlərdə qazın təzyiqi yoxlanıldı. Əvvəllər bu mavi yanacaqla bağlı çox əziyyət çəkirdi, çox çətinlik çəkirdi. İndi bu mavi yanacağın yanması, bizim kəndimizə çəkilməsi biz qadınlar üçün işi daha da asanlaşdırdı. Bugün qaz yanacağının açılışıdır Rinə kəndimizdə. Kəndimizin yaşayış vəziyyətini biraz daha gözəlləşdirir bu qaz yanacağı. Bir gözəl bir sevinç, xalq kimi biz qiymətləndiririk.